Salam media qurumları. Mən Osmanova Şahnavat Mühit qızı sizə müraciət edirəm və sizə deyiləsiz sözlərim var. 5-3 kəlmə sözlə sizə müraciət edirəm. Deməyimdə məqsədim budur ki, Rəcəb müəllimin qaynanası Sevda, yanıq Sevda, Sevda Məmmədova, yanıq Sevda Məmmədova məndən dəfələrlə 10 kilo pendir alıb. Mənə deyir ki, sənin pensiyanı düzəldəcəm. Mənim də pensiyam kəsilib. İkinci qrup xəstə əlil. Özümün imkanım yox, sığınacaqlarda yaşayıram, pulum yox. O pendiri alanda mən nisiyə alıb onu aparırdım. Ondan sonra mənə dedi ki, sizin pensiyanızı düzəldəcəm, sizə kömək eləyəcəm, mənə pendir gətirirsən. Mən də pendiri apardım. Sonra mənim sosial yardımımda pensiyam da dayandı. Dəfələrlə üstə müraciətə getdim, mənim pensiyamı düzəlt. Dedim, mən o dediniz, pensiya mənlikdir, bizim işimizdir. Mən də dedim, Sevda doktor, bəs mənim onda 10 kilo pendirimi niyə aldım bəs onda? Deyir, mən deyir, onu elə belə aldım sizdən. Mən pensiya düzəldən döyüləm, deyir. Yəni, xayiş edirəm, mənim pensiya məsələmə, ay Rəcəb müəllim, sənin öz qaynənən, nə tər ki, mənə alladır, mənim pendir alır, deyir, sizin pensiyanı düzəldəcəm, xayiş edirəm, indi onun əvəzini, sən qaynənənin əvəzini, siz özünüz mənim pensiyama bir əncam çəkərsiniz. Sağ olun, diqqətinizə görə.